Şəkinin Abbas kəndində şəhid baş çavuş Salih Məmmədovun cənnətdə keçirdiyi 27-ci doğum günü qeyd edildi. Şəhidin xatirəsinə 2-ci bulaq kompleksinin açılışı olub. Açılışda şəhidin ailə üzvləri, yaxınları, icra komitənin nümayəndələri və səfərbərlik və hərbi xidmətə çağırış üzrə Şəki bölməsinin əməkdaşları iştirak edib. Daha sonra tədbir iştirakçıları şəhidin məzarını ziyarət ediblər. Burada şəhidin ruhuna dualar oxunub. Tədbir Aşağı Layçı kənd tam orta məktəbində davam edib. Burada çıxış edənlər Salih Məmmədov bağlı xatirələrini bölüşüblər. Bildirilib ki, Vətən müharibəsində düşünmədən canından keçən şəhidimiz əsil qəhrəmanlıq dastanını yazıb. O döyüşlərdə göstərdiyi şücaətə görə 3-cü dərəcəli Vətənə xidmət uğrunda ordeni, Vətən uğrunda Cəbrayılın azad olunmasına görə, Qubadlının azad olunmasına görə, Vəlaçının azad olunmasına görə medalları ilə təltif olunub. Sonda şəhid Salih Məmmədovun xatirəsinə həsr edilmiş kitabın təqdimatı olub.